Ramazan bayramı münasibətilə 31 mart saat 8:30-da Marneuli Mərkəzi Həzrət İmam Əli məscidində bayram namazı qılınıb. Səhər saatlarında yüzlərlə inançılı məscidə gələrək bayram namazında iştirak edib. Namazdan sonra Həzrət İmam Əli məscidinin axundu Hacı Hacıyev insanlara müraciət edərək onları Ramazan bayramı münasibətilə təbrik edib və ölkə və dünya müsəlmanları üçün dualar edib. Ramazan ayı dünən başa vurduq və bugün Şəvval ayının biridir, Fitr bayramıdır. Bu bayram münasibətindən ölkəmizdə yaşayan müsəlmanları və bütün dünyada yaşayan müsəlmanları səmimi qəlbdən təbrik edirəm. Ölkəmizə və dünyaya sülh, əmin-amanlıq Allahdan arzu edirəm. Allah inşallah bu mübarək ayı təkrar yaşamağı İslam ümmətinə nəsib eləsin. İnşallah diqqətinizə çatdırayım ki, sabahda saat 6:00-da axşam tərəfi Ata Holding Parkında möhtəşəm bayram tədbirimiz olacaq. Bütün müsəlman qardaş bacılar hamısı o tədbirə dəvətlidirlər. Allah bayramınızı mübarək eləsin. Daha sonra məscidin həyətində bayram süfrəsi açılaraq iştirakçılara şirniyyat təqdim olunub.